Salam dəyərli izləyicilərim. Bugün də NZS qəsəbəsində olan 2 mərtəbəli binanın 2-ci mərtəbəsini sizə nümayiş etdiririk. Evimizin koridor sisteminin sağ tərəfində hamam və sanuzelini təqdim edirəm. Və qarşımızda mətbəx və salonudur gördüyünüz kimi. Studiya deyilir. Yəni burada çox şey eləmək olur dəyərli izləyicilərim. Məsəl üçün, ev sahibi məndən xahiş elədi ki, bunları nəzərə alım deyim. İstəyən olsa, məsəl üçün, bu pəncərəni açdıra bilər. Sonra burada pəncərəni açdıra bilər. İndi isə balkonda bir dənə yeri var. Gördüyünüz kimi, buradan bura kimi. Balkonu uzadıb, xunanı o tərəfə keçirmək olar. Və dəyərli izləyicilərim, gördüyünüz kimi, balkonu hissəsidir. Bu gördüyünüz tam burada, yəni bunu qabağa uzatmaq olur. Və dəyərli izləyicilərim, bir otağımız da bu hissədə yerləşir. Evimiz kombi sistemindən təchiz olunub. Hər tərəfində də pəncərələri var. Hava işləyir yəni. Və sonuncu yataq otağımızı göstərirəm sizə. Pəncərələri var, görürsünüz. Həyətə baxır. Evimizin biraz koordinatlarını sizə təqdim edeyim. Üstünün kəməri var. Yəni orta durduğum yer monolit betondur, yəni. Evimizin bir daha nəzərinizə çatdırım. Tex pasportu var. Evimiz kombi sistemindən təchiz olunub və şok bir qiyməti də var. Gözəl, yəni düşmə. Həqiqətən də düşmə bir evdir. 65 min qiymətlidir. Real alıcı üçün də gözəl endirim olacaq. Mən yalnız bizdə olan anlaşdan almaşdı bəhruz. Xidmətinizdə dayanmaqdan şərəf hiss edirəm. TikTokda, Instagramda, YouTubeda rəylərinizi gözləyirəm. Gəlin və bizdən razı qalın.